Hoş gördük izleyiciler. 24 dakikalık programımızda yine de sizindik. Azerbaycan aslında beşeriyet bugün çok ağır günlerini yaşıyor. Dünyanı cengine alan koronavirüsle mübarize artık yeni bir merhaleye dahil olup pandemiye merhalesindeyik ve bu merhalede Azerbaycan olarak, toplum olarak, devlet olarak, millet olarak ne etmeliyik? Bugün herkesi düşündüren məhz bu suallardır. Mən cesaretle diyebilirim ki, bütün kayıqlarımızın önüne geçen bir problemle üzeyik. Məhz bu probleme aydınlık getirmekten ötürü ve düştüğümüz durumdan çıkış yollarını təklif etmekten ötürü Qarabağ qazisi vaxtıyla en sayılı hərbi hospitalın baş həkimi olmuş tip xidməti Polkovnik leytinantı Habil Şirinov'u bugünkü verilişimizə dəvət etmiş. Habil Bey, hoş gördük. Çok sağ olun. Sağlıq olsun. İndi herkes, her birimizə, təbii ki, siz həkimsiniz. Yəqin ki, sizə də sağlıq diliyirik ki, sizlerin təcrübəniz çok önəmlidir. Habil Bey, sizi verilişimizə dəvət etməkdə məqsəd öncə də elan etdim. Ölkədə durum gerçəkdən çok ağırdır. Əslində, Azərbaycanın durumu statistik rəqəmlərə görə İtaliya kimi, İspanya kimi, Çin kimi, İran kimi qonşumuzla müqayisədə daha belə deyək, dözümlüdür. Yəni əslində bizdə o epidemiyanın o şəkildə insanların öldürməsinin şahidi deyilik ki, inşallah ki bu olmasın. Amma hər halda ölkəmizin səhiyyəsinin durumu da bəllidir. Ölkəmizdə insanların da bu məsələyə yanaşmasında müəyyən primitiv yanaşmalar var. Bütün bunları nəzərə alaraq biz bütün hallarda, hər verilişimizdə həyəcan təbliğini salmağı özümüzə borc bilirik. Siz necə dəyərləndirirsiniz hazırki durumu? Əvvəla, mən də bütün Azərbaycan xalqını salamlayıram və fürsətdən istifadə edərək bugün heç də böyük minalanmış sahəni təmizləyən mina axtaranlarla koronavirus infeksiyasıyla karşı-karşı dayanan həkimlerimiz arasında fark yoktur. Odur ki, mən bütün milletim adından bugün koronavirusla mübarizə aparan bütün həkimlerimizi salamlayıram. Onlara bu fədakarlıqda daha da fədakar olmağı arzulayıram. İnşallah. Belə deyək ki, ümumiyyətlə, son bizim yaşadığımız dövrdə, 100 ildə, yəni indiki yaşayan insanların heç biri belə bir vəziyyətlə üzləşməmişik. Yəni pandemi ilə üzləşməmişik. Elə mən də üzləşməmişəm. Amma vaxtilə mən en sayılı hərbi hissedin, yani yoluxucu xəstəliklər hospitalının rəisi olmuşam. Yani 98-2002 demişdiniz. Bəli, 98-2002-ci ildə. 2000-ci ildə bizim qarşımıza belə bir məsələ qoyuldu. Xüsusi təhlükəli infeksiyalar, xəstələr hospitallara daxil olarkən hospitalın işinin təşkili mövzusunda təlim keçirmək. Ümumiyyətlə, kısaca sizə məlumat verim. İnfeksiyalar iki yolla yayılır. Biri tənəffüs sistemi yolu ilə, o biri isə mədə bağırsaq sistemi yolu ilə. Birinci tənəffüs yolu yayılan xəstəliklər pneumoniyalardır, viruslardır, koronavirusun özüdür. Koronavirus təhlükəli infeksiya hesab olunur. Bir də xüsus təhlükəli infeksiya olan taundur. Yəni havadan gəlir. Bəli, taun xəstəlik və o bəli insandan insana hava damcı yolu ilə keçir. Bir də ki mədə bağırsaq sistemi ilə dizenteriyalardır, qarın yatalağıdır. Bu da təhlükəli infeksiya hesab olunur və bir də vəbadır. Mən kısaca sizə nəzərinizə çatdıram ki, ümumiyyətlə tarix boyu 3 böyük taun pandemiyası baş verib dünyada və hər dəfə 50 milyonlarla, 100 milyonla insanların canı alınıb. Bəli.
Eyni zamanda da son 200 yılda dünyada 8 veba pandemiyası baş verip ve orada da hem 10 milyon, 20 milyon insan telef olup. Son pandemiya, epidemiya daha doğrusu 2010 yılda Haiti'de zelzele olan zaman baş verdi Haiti halkı arasında ve 700 nefer yoluktu. Ondan ölenler sayı 9 bin oldu. Yani evvelkilere bakın. 700 bin yoluktu, 9 bin ölü oldu. 700 bin. Bu evvelki pandemiyelere bakın da çok az etki oldu. Telafat az oldu. Neye göre? Ona göre ki karantin ilan oldu ve hastaların muhalifesine meşgul oldu. Ve tez bir zamanda da onun karşısı alındı. Benim demeyim nedir size? Yani tehlikeli, kısa tehlikeli infeksiyaların pandemiyası zamanı birinci növbede, birinci hasta meydana çıkan kimi hemen ülke karantin ilan etmelidir. Eğer bu karantini emel olunmursa, maddi tehlike bazanı yaradıp ülkede fevkalade vəziyyət elan olmalıdır. Fevkalade vəziyyət nə deməkdir? Mən istəyirəm, fevkalade vəziyyətə keçməzdən önce. Bəli, buyurun. Mən əziz izləyicilər nəzərinə çatdırıram ki, hörmətli polkovnikimiz 29 yanvarda belə bir çağırış edib. Yeni ocaqların yaranmaması və pandemiyanın qarşısını tez almaq üçün bütün dünyada fövqəladə vəziyyət elan olunmalı. 29 yanvar, yəni bugün artıq 2 ay 1 gündür ondan zaman ayırır bizi. Niyə belə düşündünüz məhz 29 yanvarda? Onda ya hələ İranda belə ciddi təhlükə siqnalları səslənmirdi. Çünki mən bayaq etdim ki, xüsusi təhlükəli infeksiyaya qarşı 3 ay mən şəxsi heyətimə dərs keçmişəm. Və bu müddətdə İnfeksiyon, təhlükəli infeksiyalar haqqında çoxlu məlumatlar toplamışam. Və bu bilgilərim mənə əsas verdi ki, koronavirus infeksiyasının artıq Avstraliya, Çin və Avropa artıq 3 qitəni əhatə etmişdi. Bir ölkə daxilində baş verəndə o epidemiya adlanır. Və dünyada olanda pandemiya olur. Və 3, əgər 3 qitə qitədə baş verirsə, həmin anda ümumdünya pandemiyası elan olunmalıdır. Çünki müasir dövrdə bütün ölkələrin bir-birinin hər gün ən azı təyyarə əlaqəsi var. Habil bəy, siz 3 fevralda həmin o fövqəladə vəziyyət elan olunmalıdır və ondan sonra ölkələr arasında bütün əlaqələr kəsilməlidir və belə-belə-belə hansı işlər görülməlidir, onları da sadalamışsınız. Mən istəyərdim, hələ 3 fevralda sadaladığınız o adımları biz də bizim izləyicilərimizə çatdırırız. Yəni, mən öz Facebook profilimdə belə bir status yazdım 3 fevralda. Birinci, infeksiyanın yayılmaması üçün bütün dövlətlər arasında əlaqələr kəsilməlidir. Bəli. Gəmi, təyyarə, dəmir yol əlaqələri tam kəsilməlidir. Gediş-gəliş dövlətlərə bağlanmalıdır, insanlar evdə oturmalıdır, evdən çıxmamalıdır və bu müddətdə dövlət komissiyası özü planı əsasında epidemik və əks epidemik tədbirlərin aparılmalıdır. Aydın məsələ ki, həkimlər isə xəstələrin müalicəsi ilə məşğul olmalı. Yazmışsınız ki, bütün döyüşlərdə atəşkəs ilan olmalıdır və bugün dünyada döyüşlər davam edirmi? Bəli, bugün bəzi yeri atəşkəs, elə bizim qonşu ölkənin də özünün hərbi hissələri virusa yolxub, onlarla məşğul olmaq əvəzinə bu günləri çox ağılsızcasına atəşkəsi pozur. Yəni, bu göstərir ki, primitiv məntiq, primitiv insanlıq bunlarda yoxdur. Çünki mən sizə bir fürsətə istifadə edirəm, deyim ki, bizim Azərbaycan ordusunda mən əminəm ki, bu virus yayılmayacaq. Ona görə ki, Azərbaycan ordusunda artıq 2 aydan çoxdur ki, profilaktik və əks epidemik tədbirlər aparılır. Mənim bundan xəbərim var. Amma erməni ordusunu bu virus məhv eləyəcək. İnşallah biz də bunun şahidi olacaq.
Qayıdaq yenə ölkəmizin durumuna. Bizim təbii ki, bir Ruslan deyil, açıq döyüşdə ermənilərə qələbə çalmanın tərəfdarıyam şəxsən mən. Nəyə görə? Çünki onlar Qarabağ torpağı necə alıblarsa, biz də millət olaraq ayağa qalxıb onlara cavabımızı verməliyik. Fövqəladə vəziyyət elə olunduqdan sonra karantin ən azı bir ay davam etməlidir. Mən fövqəladə vəziyyət məsələsinə yenə qayıtmaq istəyirəm, hörmətli polkovnik. Bu günlər Qusardan bir süjetlər yayıldı, Qusarda karantindən bağlı. Gerçəkdən mən çox üzüldüm o süjetləri görərkən. Biz sizcə karantinə, yayaq da fövqəladə vəziyyət şəraitində də karantin davam edəcək təbii ki. Bu şəraitdən davam getmək istəyirik. Mən istəyərdim ki, o süjetlərdən çox qısa bir bölümlərə tamaşa edək sizinlə bərabər, sonra söhbətimizi davam etdirək. Bu palatkaları nə üçün qurublar görəsən? Hə? Bunların məqsədi nədir? Əgər insanları stasionarlara yerləşdirəcəklərsə, burada nə məqsəddir? Belə çıxır ki, karantinə bizi burada saxlayacaqlar. Hə? Bu soyuqda. Bunların məqsədi nədir? Nə məqsəd güdürlər bunlar belə? Neçə nəfər yatırsınız otaqda? 5 nəfər. Bir nə açın, oranı çəkin mən. Sizcə infeksiya yayıla bilər, yayıla bilməz? Baxın. Boş-boşuna həkimləri yıxıb töyümlər bura, boş-boşuna polisləri yıxıb töyümlər bura, milləti yıxıb töyümlər bura, pis görmürlər cəmatı. 5 gündən orada burada qalanlar var. Gör saat neçədir? Bir stakan çay da qoymayıblar, boş-boşuna elə nəyəsə qaynadırlar, suyu qoyublar. Antisanitariya, siz bunların hərəkətlərinə baxın. Görün, nə gündədir bura? Neçə gündür buradasınız? Xanım, neçə gündür buradasınız? 5 gün. 5 gündür buradasınız? Bu həkimlərin paltarlarıdır. Bu həkimlər burada nə eləyiblər? Hə? Bu həkimlər burada nə eləyiblər ki, bu paltarları da çıxardı bu atıblar? Ki, yanı infeksiyonludur, hə? Yaxşı, başa düşdüm, infeksiyadır. Həkim nə eləyib? Bax, sual verirəm. Həkim ancaq bir dənə temperatur ölçüb. Həkim insanın ağzına baxmayıb, burnuna baxmayıb, analiz götürməyib, adicə, əlcəkdə temperaturu verib ki, temperaturu ölç. Bununla həkimdə zarajeniya ola bilərmi? Nəyəsə bir infeksiya olur. Davam edirik, əziz izləyicilər. Tibb xidməti, polkovnik leytenantı Abil Şirin bugünkü verilişimizi qonağıdır. Süjetləri izlədik, hörmətli Abil bəy. Mən istəyərdim ki, biz də sizdən soruşum. Hazır ki, bizim bu karantin imkanlarımız göz önündədir. Axsamalar çoxdur, amma təbii ki, o problemlərin qarşısında əhalinin əksəriyyəti də fövqəladə vəziyyət deyil. Biz internet sorğusu keçirmişik, onu da sizə təqdim edəcəyik, onun sonuclarını. Bu vəziyyətdə, bax, bu gördüyümüz süjetlərdən də fövqəladə vəziyyəti biz təmin edə bilərikmi ölkəmizdə? Ümumiyyətlə, mən sizə belə deyim ki, sizin gözünüzün qabağında o boyda Avropa, inkişaf edim Avropa, bu xəstəliyin qarşısında acizdir. Ona görə də mən bütün millətimə müraciət edirəm. Xahiş edirəm. Biz böyük bir bəla ilə üzbəyizdik. Bu günləri fürsətdən istifadə edib mən bütün iqtidarı, müxalifəti hamını bir olmağa çağırıram. Və aydın məsələdir ki, bu ilk dəfə bu çətinliklər olacaq. Bu mümkündür. Ona görə ki, bu infeksiya haqqında bilgilər çox azdır. Bugün epidemiologlar Azərbaycanda yetərincə deyil, sanitar həkimlər yetərincə deyil, yolxucu xəstəliklərə üzrə bizim mütəxəssislər yetərincə deyil. Ona görə də bu təzə başlanır və mən sizə inandıram ki, 3-1 həftə müddətində bütün həkimlər epidemioloq rolunu oynaya biləcəklər. Yəni, bundan ötürü həkimlərdə baza var da, yəni? Bəli, baza var və bunun qarşısı alınacaq. Və fürsətdən istifadə edib yenə istəyirəm ki, bəzi hesablamalar sizin nəzərinizə çatdırım. Bu infeksiyadan qorxub təşvişə düşməyin. Çünki bunların ölüm faizi çox azdır. Sadəcə olaraq, infeksiya yolxanları sayı artdıqsa, ölənlərin sayı artır. Tutaq ki, mən sizə deyim,
Hazırda Azərbaycanda heç olmaz ən azı 2-3 min adam virusla yoluxub və onlar sərbəst gəzir. Amma statistikalarda 200 təxminən. Yox, statistikalar, yox, o bizim bu günləri testdən keçən, amma testdən keçməyənlər var. Sadəcə olaraq, bu sizi qorxutmasın, sadəcə olaraq bugün hamı evdə otursa, uzaq başı bu bizi yoluxanlarsa tutar ki 5 min olar. Və 5 min olan tərzə bu 2% ölüm var. 100 nəfər. 5 min, bəli. Əgər 5 minin isə 2% 100 adam eləyir. Ən yaxşı halda bu olacaq. Ən yaxşı halda bu olacaq. Əgər biz tuta ki 2 milyon yoluxdursaq, onda ölüm sayı 40 min olacaq. İraq olsun, yəni... Yəni ona görə mən sizə deyirəm ki, dəyərli həmvətənlərim, evdə oturun, gözləyin. Və bir də İtaliyada, nəyə görə Avropada ölümlər çox olur, hələ də çox olur, ona görə ki, bugün bütün Avropada bəlkə də 50 milyon, 100 milyon arası yoluxmuşlar var. Hələ orada, bəli, niyə ölümlər... Niyə çox yoluxdur, Abil bəy? Ona görə ki, vaxtında karantin elan olunmadı, heç kim əməl elinmədi. Hətta futbol oyunları, voleybol, basketbol oyunları tamaşa bütün Avropada oyunlar getirdi, yoluxdular. Yəni, mən ona əsasən deyirəm ki, yoluxanların sayı 100 milyonlardır, 100 milyonlarladır. Və bugün artıq Avropa məcbur olub, hamı evdə oturur. Siz baxırsınız ki, küçələrdə heç kim qalmır. Doğru. Bu yoluxmuşlar, sadəcə olur, bu aradan qaldırılacaq. Amma çox ki, amma mən sizə yenə deyirəm, bugün biz hamımız evdə otursaq, bu heç ki olmayacaq. Bu biz tərəfdən olunan, xalq tərəfdən. Ölkə rəhbərliyi nə etməlidir? Ölkə rəhbərliyi, bu komissiyanın üzvləri həqiqətən söz xatirinə yox, ölkə prezidenti bugünkü hakimiyyətdə olan məmurların hamısını vəzifəyə təyin edib ki, xalqa qulluq eləsinlər. Gəlinsiz xalqa düzgün qulluq eləyir. Gəlinsiz prezidenti Allah verir. Çünki bugün baş verən bütün negatif hadisələrdə prezidenti günahlandırırlar. Əgər bir halda ki, dövlət başçısı sizi İşlə təmin edib, sizə vəzifə verib. Sizə yanlış məlumatlar verirlər, həm məmurlar. Əlbəttə ki, bax, bugün deyirik ki, bu hallar baş verir. Aydın məsələ ki, bu hal aradan götürüləcək. Amma ölkə prezidentinə bunlar özləri məlumat verməlidir. Və o gecəni gündüzə qatmalıdırlar. Eyni zamanda bütün kənd bələdiyyələrindən tutmuş, icra nümayəndələri tutmuş şəhər, rayon şəhər nümayəndələri hamısı ayağa qalxmalıdır. Abil bəy, gəlin birlikdə sizinlə bərabər koronavirus təhlükəsi hər gün artmaqda olduğu üçün belə bir rəy sorğusu keçirmişik, internet sorğusu keçirmişik daha doğrusu bizim kanal önçdə. Ölkəmizdə karantin rejiminə rəğmən yoluxanların sayı durmadan çoxalır. Sizcə artıq hökumət fövqəladə vəziyyət elan etməlidirmi? 5 cavab var buna. Mütləq edilməlidir 72%. Əhali mütləq edilməlidir deyə. İndi ehtiyac yoxdur, hələ bir müddət gözləmək olar 5%. Fövqəladə vəziyyətə qətiyyən ehtiyac yoxdur 6%. Fövqəladə vəziyyət hakimiyyətin müxalifəti əzməsinə səbəb olar 11%. Nə baş verir, verirsin, mənə maraqlı deyir 7%. Bu da ölkəmizdə həmişə belə hallar olub. Mən 72%-in üzərində dayanmaq istəyirəm mütləq edilməlidir. Təbii ki, 11% müxalifəti əzməsinə səbəb olar da son günlər Tofiq Yaqublunun həbs edilməsi təbii ki, cəmiyyətdə bu düşüncənin formalaşmasına səbəb oldu. Yəni, hakimiyyətə də bir mesajdır bu. Bu da az rəqəm deyil. Mütləq edilməlidir 72%, siz də deyirsiniz edilməlidir. Bəs bu zaman əhali də deyir, mütəxəssislər də deyir, dövlət nə etməlidir bundan bağlı? Fövqəladə vəziyyət üçün hansı şərtlər olmalıdır bugünkü fövqəladə vəziyyət elan edilsin? Çünki karantin rejimi hər həftədən, hər iki həftədən bir gücləndirilir. Bəs fövqəladə vəziyyəti keçmək üçün hansı zərurət olmalıdır, hansı vacib hal olmalıdır ki, fövqəladə vəziyyət elan olunsun? Əvvəla, mən bir qazi kimi Tofiq Yaqublunun həbs olunmasına etiraz edirəm. Eyni zamanda Mübariz Mənsumovun da həbs olunmasına etiraz edirəm. Amma bununla iş bitmir. Boş şeydir ki, müxalifət edəcək. 72%-lə razıyam. Mütləq günü bugündən fövqəladə
vəziyyət elan olunmalıdır. Hakimiyyətin özlərinə düşən vəzifəsi isə oturan insanların minimum ərzaq payını ödəyəcək məbləği insanlara verməlidir. Eyni zamanda mən burada səslənirəm. Hətta narkotik aludəçilərinin oğurluqla, başqa işlərlə məşğul olmaması üçün sahə müvəkkilləri onlarla söhbət edib, hətta onları da təmin etməlidirlər. Eyni zamanda oğrular, hansı ki oğurluqla məşğuldur, bunların hamısı bir mənalı şəkildə Daxili İşlər Nazirliyində qeydiyyatə dayanır. Bunu sahə müvəkkilləri bilir, onları da təmin etmək lazımdır ki, bu müddətdə evdən çıxmasınlar. Çünki hər bir insan evdən çıxarsa, o artıq canlı bombaya çevrilir, teröristə çevrilir. Siz bunu belə anlamalısınız xalqım. Ona görə hamı evdə oturmalıdır. Habil bəy, verilişimizin sonunda yaxınlaşdıq. Mən istəyərdim ki, bir daha sualımı təkrar edəyəm sizin üçün. Bugün bəs nəyə görə hökumət fövqəladə vəziyyət elan etdir? Bu tarixə qədər ayın 19-dan ciddi karantin rejimindəyik, artıq 2 həftə üstündən keçib. Fövqəladə vəziyyət üçün daha nə olmalıdır ki, hökumət fövqəladə vəziyyət edir? Mən elə başa düşürəm ki, burada nəsə yenə bəzi oyuncular, mafiyozlar insanları oynatmaq istəyir. Belə vəziyyətdə bir insan əmir verir, qalanı isə onu eşidir. Və mən ölkə prezidentə müraciət edirəm. Biz qazilər, veteranlar, müharibə görmüş insanlar, məntiqi gücdə olan insanlar, ağırlı insanlar bəyan edirik ki, biz bu məsələdə sizin əsgərlərinizik, qərarlar qəbul edin və biz onu yerinə yetirək. Və eyni zamanda əhalinin təminatı birinci növbədə. Belə əhalinin etirazları bizə də yazırlar, bizə də müraciət edirlər ki, biz evdə necə oturaq, təminat olmalıdır. Mütləq mən də müraciət edirəm, evdə oturun. Laf tutaq ki, bu məsələ indi başlayır. Bir həftəyə bu məsələləri yekunlaşdırmalıdırlar, üç günə mi? Amma bir həftəyə mən inanıram ki, biz bir həftə müddətində azından ölə bilməyəcəyik. Ona görə oturun. Və bir də ki, mən sizə bir şey deyim, spirt və maska tərəfi. Evdə oturan insanlara maska lazım deyil. Evdə oturan adamlara spirt lazım deyil. Və maska bir dəfəli deyil. Ev çıxıb gəldin, maskanı spirtli məhlula, xloramin məhluluna at, saxla. 5 dəqiqədən sonra götür. Onu yenə istifadə edə bilərsən. Çox təşəkkürlər, Habil bəy. Yəqin ki, sizin o 98-2002-ci ildə o təcrübəniz özü də bugün gerçəkdən təqdirə layiqdir. Yəni, yolxucu xəstəliklərlə bağlı Habil bəy böyük bir uğur əldə ediblər 2000-ci ildə. Bəli. Yəni, bu özü də Habil bəyin kifayət qədər yolxucu xəstəliklərlə bağlı səriştəli və təcrübəli olduğunu göstərir və təcrübəli insandan da bugün bir daha ağır dönəmdə yolxucu xəstəliklə, virusla mübarizə dönəmində də biz məsləhətləri aldıq. Təşəkkür edirəm, Habil bəy. Çox sağ olun, İnşallah ki, minnətdarım. Sağlıq olsun, bir daha bu pandemiyaya, dünya, bəşəriyyət və ölkəmiz qalib gələndən sonra yenə də sizinlə görüşməyi ümidilə. Əziz rəyicilər, 24 dəqiqəlik proqramımızın daha bir bölümünün sonuna gəlib çatdıq. Bir daha nəzərinizə çatdıram ki, bugünkü verilişimizin qonağı, tibb xidməti, polkovnik leytenantı Habil Şirinov idi. Sağ olun, sağlıqla qalın.